Salam. Salam. Çox üzr istəyirəm, vaxtınızı çox almayaq, amma biz hicablı xanımlar işə götürmürük. Niyə? Bu dini ayrı seçkilik deyil, sadəcə şirkətin şərtləri belədir. Bəs bunu hardasa yazardınız da? Sivimi görməmişdiniz. Axı mən evdə körpə uşaq qoyub gəlmişdim. Üzürlü sayın. Salam. Salam, xoş gəlmisiniz. Özünüz haqqında məlumat verin. Adil Zeynalov. Və bu? Qalan məlumatlar CV-də yazılıb. Əslində göstəriciləriniz bizə tam uyğundur. Amma dil bölməsində ingilisinin qarşısında niyə boş buraxmısınız? Məncə mən işlədiyim vəzifəyə ingilis dili lazım deyil. Bəs ingilisini hansı səviyyədə bilirsiniz? Qarşımdakı insanı təhqir edə biləcək səviyyədə. Niyə mən sizi işə götürməliyik? İstəyirsiniz, götürməyin. Buyurun, davam edin. Hobbiniz nədir? İnsanları analiz eləmək. Məsələn? Məsələn, sizin yaşınızla IQ-nüz məncə eyni rəqəmdir. Başa düşmədim. Mən də elə onu deyirəm. Özünüzü 5 ildən sonra harada görürsünüz? Bu sözü işlədən axırınca HR-ın qəbri üstündə. Başa düşmədim. IQ məsələsi sizə dair. Komanda ruhunuz nə dərəcədədir? Bütün azərbaycanlılar kimi komandadan zəhləm gedir. Yaxşı, biz məsləhətdəşik, sizinlə əlaqə saxlayaraq. Mənim bu sahədə işləyən, öz işini bilən çox HR dostum var. Amma siz nəsə təzə bir şeysiniz. Ona görə sizə 4 məsləhət verəcəm. 1. Yalan danışmayın. İnsanlara sizə zəng edəcək deyib, onlara ümid verirsiniz. Bu iş kimisə son çıxış yolu ola bilər. 2. İstər müsəlman olsun, istər ateist. Kiməsə inancına görə münasibət göstərmək mundarlıqdır. Bir də heç kəsin CV-sinizi bir qabına ata bilməzsiniz. Orada onun şəxsi məlumatları var. 3. Siz çalışın bir-birinizlə ailə qurmayın. Çünki sizdən yaranan nəsil təkamül prosesini geri apara bilər. 4. Mən zəng eləməyim. Təkamül prosesi ilə bağlı dediyini başa düşmədim. Mən